column from example bölümündən biz indiyə kimi danışırdıq bir sütun üzərindən əməliyyatlar. Am eləcə də biz bir neçə sütun üzərində əməliyyatlar eləyə bilərik. Məsələn, iki sütunu seçib from selection deyə qeyd etsəm, hansı görünürük burada hər iki sütun highlight olubdur. Biz istəyə bilərik ki Bu iki sütun merge olunsun. Məsələn, biz bunu e, təbii ki, transform bölməsindən və ya data columns bölməsindən də həyata keçirə bilərik. Amma biz istəyirik ki, məsələn, burada həyata keçirək. Bunun üçün nə etməliyəm? Mən yazıram məsələn SN 0076, dedim interimdə olsun drop şərhəsi Bakı. Mən bunu qeyd etsəm artıq e, query editor özü anlayır ki, mən bu çi sütunub merge etmək istəyirəm və merge-ün delimiterimdə slash işarəsidir. Artıq bu formada özəksizini tapmış oldu. Və ya da mən slash yox, boşluqla bunu görmək istəsəm, space ilə görmək istəsəm, delimiter-səni silib probel edib enter klik etsəm, artıq mənə belə deyək, aydın şəkildə göstərir ki, burada hansı məlumatlar özəksizini tapmalıdır və ya da mən bura iki nöqtə qoya bilərəm. Demək ki, təqoysam yenə də bütün məlumatlar artıq dəyişmiş olacaq. Demək ki, OK-ya OK klik etsəm, artıq mənim yeni sütunumda həmin məlumatlar e, mənim istədiyim yeni formada öz əksini tapmış olacaq. Demək ki, bunu e, daha sonra öz belə deyək, köhnə vəziyyətinə qaytmaq istə qaytarmaq istəsəm, görürük, məsələn, bizim indi merge sütunumuz seçilmiş vəziyyətdədir. Mən istəyə bilərəm ki, demək ki, burada e, yalnız və yalnız e, bu, belə deyək. Müştəri nömrəsi hissəsi bizim üçün görünmüş olsun. Onun üçün mən bir də müştəri nömrəsini qeyd edəcəm. OK klik etsəm, artıq 2 nöqtə və 2 nöqtədən sonra yazılan tekstlər hamısı kənarda qalmış oldu və yoxsa mən yalnız şəhəri qaytarmaq istəsəm geriyə, bu zaman şəhərin adını qeyd edirəm. Bakı, Süqayət, Gəncə, Quba, Lənkəran və s. artıq bizim yeni sütunumuzda özərcini tapmış olacaq. Bu kimi əməliyyatları etmək üçün belə deyək column from examples seçimi olduqca əlverişlidir ki, belə deyək funksiyaları daha praktik şəkildə icra edir və bizə istədiyimiz nəticələri gətirib çıxardır. Hansı ki burada biz həm ədəd formatlı, həm tekst formatlı, həm tarix formatlı məlumatlar üzərində müəyyən reditləmələr həyata keçirə bilərik. İstədiyimiz gördüyünüz kimi formallara sala bilərik. müxtəlif beləlik bölmə, vurma və s. də digər əməliyyat hesablama operatorlarından istifadə edə bilərik. Delimiterlərdən istifadə edə bilərik ki, bunlarla belə həm sütunları birləşdirmək, həmçinin də birləşmiş sütunları eləcə də sütunların özünü ayırmaq məqsədi ilə bütün bu prosesləri həyata keçirə bilərik. Və yaxud məsələn biz elə son nümunə olaraq tarix formatında bir nümunə göstərsək, deyək ki mən bura 01 olaraq qeyd etsəm, ə artıq özü başa düşəcək ki, mən ilk delimitərə qədər olan məlumatı görmək istəyirəm və yaxud da 2020 olaraq qeyd etsəm, artıq mənə həmin ayı görmək istədim ifadə edəcək və bu kimi funksiyalar vasitəsilə də biz öz işlərimizi daha praktik vəziyyətə gətirib çıxarda bilərik.